Vaxtınız xeyir. Vaşinqtonda Amerikan səsinin televiziya studiyasında Leyla Kərimovadır. Bugünün əsas xəbərləri. ABŞ-la Yaponiya ticari əlaqələrlə bağlı danışıqlara başlayacaq. Aleksandr Petrov və Ruslan Başirov qətlə cəhdə təqsirli tanınır. Çin mətbuatı, Trampın ittihamları kampaniya strategiyasıdır. Birləşmiş Ştatlar və Yaponiya Vaşinqtonun digər ticarət tərəfdaşlarına qarşı tətbiq etdiyi tariflərin azaldılması ilə bağlı ikitərəfli danışıqlara başlamaq barədə razılıq əldə edib. ABŞ prezidenti Donald Trump razılaşmanın çərşənbə günü Yaponiyanın baş naziri Shinzo Abe ilə BMT-nin baş assambleyasında görüşü zamanı əldə edildiyini deyib. Ağ Ev razılaşma ilə bağlı bəyanatı görüşdən sonra açıqlayıb. Bəyanatda iki ölkə arasında danışıqların ticari mallar və xidmətlər də daxil edilməklə əsas sahələr üzrə lazımi prosedurlar tamamlandıqdan sonra başlayacağı deyilib. Donald Trump Yaponiyanın ABŞ-la ticarətdən 69 milyard dollar əldə etdiyindən şikayət edərək, iki tərəfli razılaşmanın qəbul edilməsində Yaponiyanın baş naziri Abe-yə təzyiq göstərib. Tokyo iki tərəfli azad ticarət paktına əməl etmək istəmir və Vaşinqtonun Trumpın 2017-ci ilin yanvarından etibarən çıxdığı Trans-Pasifik əməkdaşlıq razılığına qayıdacağına ümid edirdi. Britaniyanın araşdırmaçı jurnalistlərindən ibarət bir qrup Rusiyanın Hərbi Kəşfiyyat Agentliyinin yüksək rütbəli üzvünün keçmiş Rusiyalı casus və onun qızını Britaniyada öldürməyə cəhd etdiyini müəyyən edib. Britaniya prokuroru iki Rusiya vətəndaşı Aleksandr Petrov və Ruslan Başirov mart ayında Salisbury şəhərində Novichok sinir qazı ilə Sergey Skripal və onun qızı Yulianı öldürməyə cəhdə təqsiri tanıyıb. Bellingcat araşdırma web səhifəsi çərşənbə günü yazıb ki, Başirov əslində 2014-cü ildə Rusiya Federasiyasının qəhrəmanı orderinə təltif olunmuş polkovnik Anatoli Çepiqadır. Britaniya rəsmiləri deyib ki, şübhəlilər insident baş verməzdən 2 gün əvvəl Londonun Gatwick hava limanına gəlib. Onların London otelindən Salisbury şəhərinə cinayət baş vermiş yerə gəlmələri təhlükəsizlik kameralarına düşüb və elə eyni günün axşamı hər iki şəxs Hidro hava limanından Rusiyaya dönüb. Başirov və Petrov hücumu həyata keçirdiklərinə görə qiyabi olaraq mühakimə olunub. Kreml tərəfindən maliyyələşdirilən RT televiziya kanalının müsahibəsində onlar Rusiyanın baş kəşfiyyat agentliyinə çalışdıqlarını inkar edib və qida əlavələri biznesi ilə məşğul olduqlarını bildiriblər. Skripal və onun qızının səhhəti indi normaldır. Lakin sinir qazının saxlanıldığı ətir qabına toxunan Britaniyalı qadın ölüb. Çin ABŞ prezidenti Donald Trumpın Pekinin ABŞ-ın qarşıdan gələn seçkilərinə müdaxilə etdiyinə dair ittihamlarını rədd edib. Bəzi Çin mətbuat orqanları onun bu sözlərini ağılsız adlandırıb. Digərləri isə bunu kampaniya strategiyası kimi qiymətləndirib. Prezident Trump çərşənbə günü Birləşmiş Millətlər Təşkilatının Təhlükəsizlik Şurasının iclasında nadir ictimai ittihamlar səsləndirib. Təəssüf ki, biz Çinin qarşıdan gələn 2016-cı il seçkilərimizə müdaxiləyə cəhd etdiyini aşkar etmişik. Mən və mənim administrasiyam bu müdaxilənin əleyhinədir. Onlar bizim qalib gəlməyimizi istəmir. Çünki mən ticarət məsələsində Çinə meydan oxuyan ilk prezidentəm və biz ticarət baxımından onlara qalib gəlirik. Biz hər səviyyədə qalibik. Biz onların bizim seçkilərə müdaxilə etməsini istəmirik, deyə Trump bildirib. Çinin Xarici İşlər Nazirliyi dərhal bu ittihamları rədd edib. Cümə axşamı Pekində keçirilən qısa mətbuat konfransında Xarici İşlər Nazirinin sözçüsü Geng Shuang deyib ki, beynəlxalq ictimaiyyət hansı ölkənin başqa ölkələrin işlərinə müdaxilə etdiyini yaxşı bilir. Bundan əlavə cümə axşamı Komunist Partiyasının dəstəklədiyi Global Times qəzetində təqzib dərc olunub və orada bu ittihamlar yaradıcı kampaniya strategiyası adlandırılıb. Çərşənbə günü Ağ Ev müxbirlərlə briefing zamanı Trump administrasiyasının yüksək vəzifəli rəsmisi deyib ki, Pekin siyasi, iqtisadi, kommersiya, hərbi və məlumat vasitələrindən Çin Komunist Partiyasının maraqlarının xeyrinə istifadə edir. Çərşənbə günü Trump öz Twitter hesabında Çinin Des Moines Register və digər qəzetlərdə xəbərə bənzədilən təxribat reklamları yerləşdirdiyini yazıb. Uber şirkəti sürücülərin və müştərilərin şəxsi məlumatlarını aşkar edən ciddi məlumat pozuntusunu gizlətmə iddialarını həll etmək üçün 108 milyon dollar təzminat ödəməyə razılıq verib. 2016-cı ilin noyabr ayında Uber şirkəti hakerlərin təxminən 600 min Uber sürücüsünün şəxsi məlumatlarını, o cümlədən onların sürücülük vəsiqəsi nömrələrini əldə etdiyini aşkar edib. Hakerlər bütün dünya üzrə 57 milyon sürücünün e-mail ünvanları və mobil telefon nömrələrini əldə edib. ABŞ-ın hər ştatında və Kolumbiya dairəsində qaldırılan iddialar Uber-in cəlb olunmuş sürücüləri məlumatlandırmaq əvəzinə bu məsələni bir ildən çox gizlədərək məlumatların yanlış istifadə olunmaması üçün
pul ödədiyini bildirib. İllinoisdən baş prokuror olan Liza Madigan deyir ki, Uber-in əvvəlki rəhbərliyi bu məsələni həll edə bilməyib və aşkar olunana qədər bir ildən artıq müddətdə bu məsələni danıb. Yeni rəhbərlik bu məsələni aktuallaşdırıb və həll etməyə çalışır. Hər bir ştat sürücülərinin sayından asılı olaraq məsələ həll olunduqdan sonra təzminatın bir hissəsini alacaq. Bir çox ştatlarda hər bir Uber sürücüsünün təxminən 100 dollar alacağı təxmin edilir. Bugünlük bu qədər. Vaşinqtondan Amerikan Səsinin televiziya studiyasından mən Leyla Kərimova ilə sağollaşıram. Siz isə Amerikan Səsinə əmiş olduğu kimi Amerikan Səsi.org-da izləməyə davam edin. Sabah eyni ünvanda görüşənədək.